Salam, hörmətli izləyicilərim. Belə bir naxşı toxumuşam. Çox asan toxunan, həm də çox gözəl, qəşəng, nəyə istəsəz gedən bir naxışdır. Jaketə, jiletə, böyük üçün, kiçik üçün fərqi yoxdur. Nəyə istəsəz toxuya bilərsiniz. Bunun üçün sapımı götürürəm. Sapım 100 qramlıq 350 metrəlik sapdır. Naxış 3 ilməkdən əmələ gəlir. Ona görə 3-3 götürürəm. Bunu biraz qısa formada götürəcəm. Ona görə də burada 3, 1 naxışçın, 1, 2, 3, 2, 3. Burada 1 naxışçın. 2, 3, 9 ilmə, 1, 2, 3, 12 ilmə, 15 ilmə, bəs eləyir, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 2 də kənar ilmək, 17 ilmək naxışı göstərməyə bəs eləyir. Rezinka toxuyan deyiləm mən burada. İndi bir sıra elə bil buradan başlayıram. Birinci kənarı götürürəm. 3 tərs. 3 düz, 2, 3 düz, yenə 3 təz, 1, 2, 3, 3 düz, 2, 3 düz, yenə 3 təz, 1, 2, 3. Da kənar ilməkdir, onu da toxudum. Arxa özdən yenə bir sıra, elə bil tərsləri tərs toxuyuram. Düzləri düz, kənar ilməni kim necə istəyir, elə də götürsün. Bu üzdən indi yenə 3 düz olur. 3 tərs. Elə bil bu üzdən tərs olanlar, bu üzdə düz olur, düz olanlar tərs. 3 düz. 2, 3 tərs, yenə 1, 2, 3 düz, bir də kənar ilmək. İndi buradan kənar götürürəm. Bu tərs ilməklərdir, tərs ilməklərdən birincini toxudum. Burada bir artırma eləyirəm, bu iki tərsi. Yenə bir yerdə tərs toxuyuram. Elə bil, 3 ilmək yerindədir. Ortada artırma elədim. Düz ilməkləri olduğu kimi toxuyuram. Düz. Yenə tərsi toxuyuram birincisini. Bir artırma eləyirəm. Bu iki tərsi ikisini bir yerdə tərs toxuyuram. Yenə 3 düz. Tərsi birincisini toxuyuram. Bir artırma elədim. Bu ikisindən bir dənə çıxardım. Bu da kənar ilməyi də toxudum. Arxa özdən yenə buradan tərs düz toxuyuram. Yox, tərsdir. Bunlar tərs toxunur. Hər iki üzdən bu artırdıqlarım. O üzdən tərs olan, bu üzdən də tərsdir. Arxa üzdən hamısı tərs toxunur. Bütün ilməklər düzlər tərs toxunur, tərslər də tərs toxunur. Arxa üzdən ancaq.
Böyle formada. Düz üzden yine bir sıra tersi ters dokuyorum. 2 3 3 ters 3 düz. Bu düzler düz üzden ile axıra kadar olmur. Arada değişirik yerlerin. Elə bir naxışın yerini değişirik. Arxa üzdən yenə hamısı ters toxunur. Formada. İndi bura düz üzüdür. Kənarı götürdüm. Bu tərsləri indi 3 düz toxuyuram. Tərsləri düz toxuyuram. Düzləri tərs. 1 2 3. Bu 3 düzü indi tərs toxudum. Yəni bu tərslər də düz. Naxışın yerini dəyişmək üçün. İndi düzülmələrin üstündə həmin naxışı toxuyacağım. Arxa üzdən yenə hamısı tərs toxunur. İndi kənar ilməyi götürürəm. Üst düzü toxuyuram. 1 2 üst düzü toxudum. Bu tərs ilməni indi yenə birincisini toxuyuram. Bir artırma eləyirəm. Bu iki tərsi bir yerdə tərs toxuyuram. Yenə bu düz ilmələri toxuyuram. Üçündə tərsin birini toxudum. Bir artırma eləyirəm. İkisini bir yerdə tərs toxuyuram. Yenə də üst düz. Bir də kənar ilməyi də toxudum. İndi arxa üzdən yenə hamısını tərs toxuyuram. Artırdıqlarımı da o büstləri də hamısını tərs toxuyuram. Belə. Bu yüzden yine düz üzdən. İndi düzləri düz toxuyuram. Tərsləri də tərs. 3 düz 3 ters 2 3 ters yine 3 düz 2 3 3 ters. Düz ters okudum. 2 3 düz 3 ters 2 3
ders. Yine üst düz. Böyle formada naxış alınır. Yine arkadan gəlirik, sonra gələn sırada yine dəyişirik. Düzləri ters edirik, tersləri düz. Böyle bu formada naxış alınır. Sağ olun. Eğer beğendinizsə abone olmayı, beğenmeyi de unutmayın. Gələn videomda görüşənə qədər.